Salam, değerli kanalımızın izleyiciler. Bugün arabası Kırdavan şehrinde yeni bir bina ev təqdim edildi. Patmalayık mənzili. Dediğim ki, bina mənzili dəyərindən çox ucuz bir qiymətə təklif olunur. 1 kvadratmetre 650 manatdan təklif olunur, əziz izləyicilərim. 2 otaqlıdır, 3 otağa düzəltmək mümkündür. Mənzilimizin eyvanından başladı çəkiliş. Yəni, mənzilimizin eyvanından gördüyünüz kimi çox gözəl panoraması var idi. Birbaşa Ceyran batan görməli. İndi isə daxil olaq, evimizin içərisində ətraflanmaz sizə oradan verir. Deməli, əziz dəyərli izləyicilərimiz. Bu bizim mənzilimizin qonaq otağıdır. Belə bir gözəl geniş var. Qeyd edim ki, 3 otağa düzəltmək mümkündür. 90 kvadratmetrdir. 8 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 2 otaqlıdır. 3 otaqlıya düzəltmək mümkündür. Çox gözəl qiymətə satışa çıxır. 1 kvadratmetri 650 manatdan əziz izləyicilərimiz. Demək, qonaq otağından gəldik əsas giriş hissəyə. Evimizin, yəni foyesinə girişdə. Qeyd edeyim, binanın lifti işlək vəziyyətdədir. Bina evimizə daxil olarkən belə bir geniş foyesi var. Deməli, bu qapı sanitar qoşağıdır. Yataq otağı, yataq otağı. Hər bir otaqlardan da balkona çıxış var. 90 kvadratmetrdir. Bu birinci yataq otağımızdır bizim. İkinci otaq. Gözəl genişliyi var. Dəyərli kanal izləyicilərimiz, sizin də satış evləriniz varsa bizə müraciət edə bilərsiniz. Ekran aşağısını gördüğünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmayan izləyicilərimizdən xahiş edirik kanalımıza abunə olsunlar, yeni videolarımızla tanış olsunlar. 2 otaqdır, 3 otağa düzəltmək mümkündür. 1 kvadratmetri 650 manatdan çıxır satışa. Qazı su işığı binamızın daimidir. Sanitar qoşağı təqdim edək. Qaranlıqdır biraz. Bu isə sonuncu otağımızdır. Buradan da gördüğünüz gibi balkona çıxış var. Mənzilin birbaşa panoraması Ceyran batan görüldü. Deməli, dəyərli kanalımızın izləyiciləri. Bina yerləşir Xırdalan şəhərində, Ağ Parkın böyründə, 8 mərtəbəli binanın 6-cı mərtəbəsində. Məktəblə evin arası 10-15 metr məsafədədir. 7 nömrəli məktəblə. Evin yaxınlığında böyük marketlər, uşaq bağçaları, uşaq əyləncələri, hər bir şərait var. Videoya baxdığınız üçün vaxtınızı bizə ayırdığınız üçün təşəkkür edirik. Sağ olun, sağ olun, qalın. Digər videolarımıza görüşənədək.